Mərhəmətli və bağışlayan Allahın adıyla. Hörmətli dinləyici, sizin vaxtınızda çox almaq fikrim yoxdur. Sadəcə qısa və konkret, müxtəlif mövzulara toxunacağam ki, Allahın izniylə bu informasiyaları birlikdə siz zombilikdən, qul olmaqdan, başqasının həyatını yaşamaqdan, özünüzü özünüz olmamaqdan qoruya bilərsiniz. Ən azı minimum sizə bilgilər verilməcək. Və bu bilgilərin də verilməsinin əsas səbəbi bundan ibarətdir ki, yaşadığımız dünyada ən qədər suallar var ki, bizi əhatə edir və müxtəlif insanlar, müxtəlif formalarda çalışırlar ki, bunların cavablarını tapsınlar, bizə bildirsinlər, daha doğrusu bizi yedirtsinlər, amma bu mümkün olsa bir şey deyil, çünki uzun Allah insanlara azıb yaradır və onlardan ilk növbədə müstəqil düşünməklərini tələb edir. Ki, siz düşünməyi bacarmalısınız, məgər ağlınız yox mudur, məgər düşünə bilmirsinizmi, bəlkə atababalarınız səhv yolda olur və s. və s. Yəni, Quran-ı Kərimə fikir versəniz, Allah Teala ağıl sahiblərinə böyük bir üstünlük verir. Və qaydacaq bu məsələyə. Təbii ki, bütün suallarımızın cavabı Quran, elm və Həzrətlərinin kəlamları ilə və praktik nəzəri olaraq olan informasiyalarla gündəlik həyatda gördüyünüz, yaşadığınız məsələlərlə sizi çatdıracaq. Başlayaq onunla. İnsan nədir? Bu putdur, bu telefondur və s. və s. Yəni, hər bir yaradılışın istər Allah tərəfindən yaradılsın, istər Allah tərəfindən insana redaktor olunsun ki, o da yaransın. Fərq etməz, biz özümüzdən içini yaradanmək. Hər bir bilgi uzar əbimizindir. Bir sözlə, hər bir yaradılışın texniki, istər texniki olsun, istər canlı olsun, öz funksiyaları və mexanizması vardır. Məsələn, pişiyin özünə məxsus xarakteri vardır, psixologiyası vardır, düşüncəsi vardır, həyat tərzi vardır və s. və s. formalarda bunu demək olar. Amma yenə də pişikdir və onu it yerinə, nə bilim, at yerinə və s. istifadə etmək olması üçün ondan tələb edir ki, yük daşısın və s. Eyni ilə də atı məcbur edə bilmərsən ki, yoldasın. Yəni, bunlar bizə baxanda çox xoşbəxtdirlər. Çünki olduqları kimidirlər. Özləri özlərini yaxşı tanıyırlar. Və öz yaradanları ilə öz arasında rabitəni, harmoniyanı qoruyub saxlaya bilirlər. Amma biz insan olaraq insanlıqdan çıxmışıq. Zahirən çox insan özünü deyər, mən insanla məxul. Amma əslində o insan özündən xəbəri yoxdur. Ən yuxarıda oturmuş, alimində oturmuş, balacısına qədər. Başlayıq özümüzdən. İnsan nə olan şeydir? İnsan kopyalanan bir varlıqdır. Biraz da sadələşdirilsək dediyimizi, bütün insanlar yeryüzünə olduğu kimi gəlir. Bütün insanlar yeryüzünə təptəmiz bir vərək kimi gəlir. Valideynlər, düşdüyü mühit, ailə, məktəb, filan və s. onlara redaktə edir müəyyən şeyləri. Və onlar da onu əzbərləyirlər, öz bilgilərini artırırlar, abnaliç olunurlar, öyrənirlər və sonra təkrarlar başqasına. Və beləliklə də baxırsan ki, əsrlər boyu informasiyalar bir-birini ötürülərək bu formada yayılmaqdadır. Və bunların hansının düz, hansının səhv olması da göz qabağındadır. Ən azından Quran-ı Kərim bunları nöqtə və vergilinə qədər hamısını ayırt edib təyin edilir. Babalarımızdan öyrəndik. Onlar təbii ki, babalarını bu cür görürlər və düz danışırlar, yalan danışmırlar. Biz belə görürük, bizə bu cür məsələrdən deyildi və biz də bu cür danışırıq. O da ki, bəs siz özünüz, yəni özünüz olun. Mən necə özüm ola bilərəm? Və mən necə ola bilərəm ki, Allahın istədiyi bir varlıq olun? Super. Bütün problem də məsələ də bunun üzərində qurulur. Quran-ı Kərimə nəzər salsaq, təbii ki, bizim bütün sualların cavabını uzun Allah özü verəcək kitabla. İstər mənim dilimlə, istər sizin içinizdə olan o səslə ki, belə bir şeylər var, sadəcə biz diqqət yetirməmişik. Bəs bizə nə mani olub? Oxuduqlarımız, eşitdikləriniz bizə mani olub ki, bu həqiqəti görməyik. O, onun için örtüdür. Biz də onlara dəstək olmuşuq.
Kendine biz başkasının kopyasıymışız. Bir sözle. Her bir sualın cevabını Kur'an-ı Kerim'le verici. Ne diyor bu cevabı? Ağıl sahipleri o kesilerdir ki, sözü dinleyip onun en güzeline uyarlar. Şimdi adi bir mesele seçsek, sizin bir problem yaranında siz onu baştan harabdan mı soruşmalısınız, yoksa ağıldan mı soruşmalısınız? Ağılı təbii ki çalışacak, öz keçdiyi yollarda olan problemlerden sizi uzaqlaşdırsın, qorusun vs. Təbii ki ağıldan soruşmak lazım. Ağıllı kimdir? Kur'an'ın verdiği informasiya əsasən desək, ağıllı kəs, o kəsdir ki sözü dinleyip onun en gözəlinə uyar. Yaxşı sözün en gözəli nədir? Bu sözü kim deyil? Yenə Kur'an-ı Kerim deyil. Biz sözün en gözəlini bir-birinə bənzər təkrarından kitab formasına nazil edirik. Deməli, Kur'an-ı Kerim sözün en gözəli. Allah'ın sözündən gözəl nə söz ola bilər? Təbii ki, heç bir söz. Və Kur'an-ı Kerimdə bütün məsələlərə toxunulmuşdur. Deməli, ağıllı kəslər Kur'an'ı oxuyub, Kur'an'ın kopyası olanlardır. Yəni, əgər nəzərə alsaq, yer üzündən gələn hər bir insan müsülman olaraq gəlir, yəni Allah'ın yaratdığı kimi orijinal formada gəlirsə, təptəmiz. Allah buyurur ki, siz Kur'an'ın kopyası olun. Kur'an'ı oxuyun ki, onu danışın. O yazılsın qəlbinizə, o da danışılsın. Və sual çıxar ki, Kur'an'dan başa düşmürəmsə, anlamamsa, problem yoxdur. Yenə də orada heç problem yoxdur. Çünki hər bir yer üzrünə gələn insanın qəlbində Kur'an-ı Kerimin bir kopyası vardır. Bu puzzle oyunlar kimi bir şeydir. Hər bir şəkli, hər bir sözü öz anlamında yerinə qoyursan, sadəcə nəyə diqqət etmək lazımdır? O sözün şəkli olsun. Çünki hər bir yaranmışın şəkli var. Və şəklin də söz formatı var. Söz şəkil, şəkil söz. Qarpız, qarpızın adı var, sözlə deyilir. Bir də şəkli var. Görsənir. Görəndə bilirsən ki, bu qarpızdır. Və yaxud da qarpız deyəndə beynində o şəkil canlanır. Bu cür işləyir. Yeganə varlıq Allahdır ki, deyəndə o heç bir şəkli, formatı yoxdur. Və Allahın da ən güzel xüsusiyyətlərindən, üstünlüklərindən biri də budur ki, onun heç bir şəkli yoxdur. Beyində canlanır, bənzərsizdir, təkrarsızdır. Keçirik başqa məsələ. Kur'an-ı Kerimdə yenə buyurur ki, Ya Rəsulun, müminlərə de ki, müşriklər Allah'ı məsxərə etdiyi zaman, onlar söhbəti dəyişdirməyincə qədər onlarla bir yerdə oturmasınlar. Bu zaman onlar da onların tayı olarlar. Burada nədən gedir məsələ? Bunun elmi tərəfi var. Hər bir canlı sudan yaranmışdır. İnsan orqanizmasının çox hissəsi sudan ibarətdir. Və dünya alimlərinin apardığı təcrübələr əsasən demək olar ki, hər bir suyun strukturası var və insan tutalım bir stakan suya öz düşüncəsi ilə də sözü demədən belə təsir göstərə bilər, onun strukturunu dəyişə bilər və yaxud da ki, söz vasitəsilə müsbət və ya mənfi enerji forması ilə onu yükləyə bilər. İnsan orqanizmi sudan ibarət olduğu üçün o negatif gördüyü və eşitdiyi sözlər avtomatik onun orqanizmasında olan suyun strukturasını dəyişə bilər və beləliklə də insan bir müddətdən sonra həmin o məsəl üçün keçən ay nifrət elədiyi bir şeyə bu ay normal baxa bilər. Və yaxud da ki bəyənmədiyi bir şeyi sevə bilər. Və beləliklə də insan kopyalanır. Bir nəfər insan əgər gedib İranda, Qumda, Tehranda, nə bilim, Dubayda, Kitayda, orada-burada nəsə oxuyarsa elmi şeylər, o gəlib sənə oxuduğu kitabdan danışacaq. Bu eyni ilə buna bənzər ki, 100 nəfərin əlində telefon var və hərə ora istədiyi musiqini yükləyir. Sən yüklədiyin musiqini eşləsin telefonda, başqa bir şey yox. Və başqasına da onu göstərsin, o səslənəcək. Və insan Allahın yaratdığı texniki, canlı texnika olduğu üçün də bu da müasir texniki vəsaitlərlə də müqayisə edilə bilər. Çox rahat formada. Burada məsələ nədən gedir? Biz özümüz
İnsan özü olmalıdır, başkasının kopyasıdır. Çünki mən kiminləsə söhbət eləyəndə, mən baxıram ki, o hansısa bir alimin və yaxud müftidardır. Bəs sən özün nə deyirsən? Sən bura kukla kimi gəlməmsən bu kainata. Sənə Allah zikr edib yaradıbdır, sənin də öz düşüncən, öz fikrin olmalıdır. Bəlkə Allah sənə Quranı daha geniş aça bilər, nəyin ki, kiminsə oxuduğunu. O 17-ci əsrdə onun təfəkkür o qədər inkişaf etməmişdi axı. 8-ci əsrdə yaşayan okyanın dibindən nə xəbər var idi? Təbii, Hazreti Ali bilirdi, imamlar bilirdi, bu onların kitablarında da özünü göstərir. Amma o vaxt ki, o dövrdə olan insanlara bunu başa salmaq çox çətin məsələ idi. Ona görə də onların dilində danışırdı bu şeyləri. Bir sözlə, vaxt azlığına görə, qısa olsun deyə geniş müzakirə eləmirik. Hələ ki, bura qədər bəs edər. Bu birinci hissəsi. İnsan kopyalanan varlıqdır. Çalışın, özünüz özünüz olun. İnşallah növbəti mövzuda görüşənədir.